Rəşad müəllim bu günlərdə Vergilər Naziri Mikayıl Cabbarova bildirdi ki, bu qurumun qarşısında duran hədəf vergi yükünün, vergi həcminin artırılması deyil, vergi ödəyicilərinin sayının artırılmasıdır. Bu proses, bu iş necə həyata keçiriləcək, hansı sahələ vergilərə cəlb olunacağı gözlənilir? Məsələ ondan ibarətdir ki, həqiqətən də Azərbaycanda köklü vergi islahatlarının aparılmasına ehtiyac var. Təbii ki, Azərbaycanda vergi sistemi son 20 ildə müəyyən inkişaf yolu keçibdir və vergi intizamı, vergi inzibatçılığı inkişaf edibdir müəyyən qədər. Eyni zamanda bu istiqamətdə mütərəqqi hakimin elektron informasiya sistemlərindən kifayət qədər istifadə olunmasını qeyd etmək olar. Amma bununla yanaşı nəzər almaq lazımdır ki, bugün Azərbaycan iqtisadiyyatının zəif halqası qeyri-neft sektorudur və qeyri-neft sektorunun inkişaf etdirilməsi ölkənin makro göstəricilərinin və eyni zamanda dayanıqlı inkişafının digər faktorlardan, o cümlədən resurslardan azad edilməsində əsas çıxış yolu hesab olunur. Və belə bir deyək ki, məqsədə nail olmaq üçün düşünürəm ki, ciddi şəkildə vergi islahatlarının həyata keçirilməsinə ehtiyac vardır. Və bu vergi islahatları ilk növbədə Vergilər Nazirliyinin vergi deyək ki, regulyatorunun reputasiyasının yüksəldilməsi yolu ilə həyata keçirilə bilər. Çünki sahibkar və vergi regulyatoru arasında münasibətlər sivil formada təmin olunmalıdır. Necə ki, nazir öz çıxışında bununla bağlı müxtəlif qeydlər etdi. Və bundan sonra təbii ki, iqtisadi subyektlərin vergi yükünün azaldılması istiqamətində əhəmiyyətli addımların atılmasına ehtiyac vardır. Biz dəfələrlə qeyd etmişik ki, Azərbaycanda vergi yükü digər bənzər iqtisadiyyatlarla müqayisədə kifayət qədər yüksəkdir. Baxmayaraq ki, 2016-cı ilin dekabrında vergi məcəlləsinə 200-ə yaxın dəyişiklik edildi. Amma bu dəyişikliklər fonunda Azərbaycanda vergi yükünün azalması müşahidə olunmadı. Dünya Bankının 2017-ci il üçün hazırladığı hesabatdan da məlum olur ki, Azərbaycan üçün vergi yükü kommersiya gəlirlərində ondan əvvəlki ildə olduğu kimin 39.8% həcmində qalıbdır ki, bu da məsələn region ölkələrindən olan Gürcüstanla müqayisədə ciddi fərqin olması deməkdir. Məsələn, qonşu Gürcüstanda müvafiq göstərici 16%-dir. Və yaxud deyək ki, başqa biz neft ölkələrin, yaxın şərq ölkələrini götürə bilərik. Kuveyt, Qatar, Birləşmiş Ərəb Əmirliyi, Səudi Ərəbistanı kimi ölkələr ki, onlarda müvafiq göstərici 14-17% arasında dəyişir. Və yəni bu misalları deməkdə məqsəd ondan ibarətdir ki, Azərbaycanda hazırki vergi rejimi və vergi mühiti haqqında müəyyən bir təsəvvür yarada bilək və eyni zamanda onu da nəzər almaq lazımdır. Azərbaycan iqtisadiyyatı hələlikdə inkişaf mərhələsində olan iqtisadiyyatdır və iqtisadiyyat eyni zamanda xam iqtisadiyyatdır, işlənməmiş iqtisadiyyatdır. Amma bununla yanaşı Azərbaycan normal kapital yığımı tarixçəsi keçməyən ölkələrdəndir. Çünki Azərbaycan 1920-ci illərdən sonra SSRİ tərəfindən işğal edildikdən sonra 70 il demək olar ki, normal iqtisadi inkişaf proseslərindən kənarda qaldı, planlı iqtisadi rejimə keçdi və belə bir şəraitdə Azərbaycanda normal kapital yığımı prosesi getmədi. Bu isə onu ona gətirib çıxardı ki, Azərbaycan 90-cı illərdən sonra bazar iqtisadiyyatına kapitalsız bir mühitdə daxil olubdur və belə bir şəraitdə hazır ki, deyək ki, qlobal iqtisadi inkişaf tempi ilə uzlaşmaq istiqamətində səylər daha çox olmalıdır. Çünki burada kapital əsasən innovasiyanın və rəqabətli istehsalın təmin edilməsində başlıca faktordur. Və bu kapitalın təmin olunması da əldə olunan gəlirlərin müəyyən bir qisminin və yaxud da ki, əhəmiyyətli bir qisminin sahibkarın əlində saxlanılması yolu ilə mümkündür. Nəinki bu gəlirlərin böyük əksəriyyətinin deyək ki, vergi mexanizmi vasitəsilə sahibkarların əlindən çıxarılması. Və biz görürük ki, Azərbaycan iqtisadiyyatının ən zəif halqalarından biri də məhz kiçik və orta sahibkarlıqdır. Kiçik və orta sahibkarlıq
Azərbaycanda dünya ortalaması ilə müqayisədə 7-8 dəfə deyək ki, aşağı göstəricilərə malikdir. Ümumi iqtisadiyyatın, iqtisadiyyatda yaradılan əlavə dəyərin təxminən 4% bu sahənin payına düşür və məşğulluqda bu sahənin payı 7%-dir, amma halbuki qlobal iqtisadiyyatda inkişaf etmiş ölkələrdə orta göstərici 60-70% ətrafındadır və bu onu deməyə əsas verir ki, məhz vergi yükünün azaldılması yolu ilə bu istiqamətdə deyək ki, təşəbbüsləri dəstəkləmək lazımdır. Çünki əgər biz Azərbaycan iqtisadiyyatının çox şaxəli diversifikasiyasını, yəni həm şaquli istiqamətdə, həm üfüqi istiqamətdə diversifikasiyasını istəyiriksə, burada stimullaşdırıcı mexanizmləri, dəstək mexanizmləri əsas amillərdəndir, parametrlərdəndir və hökumət mümkün qədər, nə qədər ki, neft gəlirlərimiz hələlikdə yüksək səviyyədədir və dövlətin gəlirlərinin əhəmiyyətli bir qismi resurs hesabına formalaşır, şəraitdən yararlanaraq istifadə edərək iqtisadiyyatın digər sektorlarının yükünü azaltmaq və beləliklə də deyək ki, fəaliyyətləri, aktivliyi artırmaq istiqamətində qərar qəbul olunmalıdır. Və burada daha çox əsasən diqqət, prioritet sahələrə yönəlməlidir. Təbii ki, bugün Azərbaycanda deyək ki, 2016-cı ildə strateji yol xəritələri qəbul edilibdir və bugün onun icrası prosesi həyata keçir. Müxtəlif prioritet istiqamətlər müəyyənləşibdir. Kənd təsərrüfatı əhəmiyyətlidir Azərbaycan iqtisadiyyatı üçün. O baxımdan ki, Azərbaycan real deyək ki, ixras potensialı az da olsa kənd təsərrüfatındadır. Çünki bu sferada istehsal olunan məhsulların müəyyən bir qismi qlobal bazarlarda və ənənəvi bazarlarda rəqabətliyə malik, təbii rəqabətliyə malikdir. Azərbaycanda deyək ki, aqrotexnoloji imkanlardan zəif istifadə eyni zamanda təbii məhsulların istehsalı üçün imkanları artırır ki, bu da son nəticədə ölkədə istehsal olunan məhsulların təbii rəqabətliyinə gətirib çıxardır. Amma digər sahələr, məsələn deyək ki, yüngül və yeyinti sənayesi Azərbaycanda kifayət qədər deyək ki, potensiala malik olsa da, amma işlənməyibdir bu istiqamətdə. Təşəbbüslərin də dəstəklənməsinə ehtiyac vardır, maliyyə mexanizmlərinin təkmilləşdirilməsinə ehtiyac vardır. Məhz dövlətlərin həyata keçirdiyi maliyyə mexanizmlərinin strukturunda deyək ki, öz əksini tapan elementlərdən biri də vergi elementidir. Yəni, vergi yükü ilə iqtisadiyyata kapital qoyuluşlarının tənzimlənməsi dövlətlərin başlıca məqsədlərindən biridir ki, Azərbaycan da bu imkanlardan düşünülən istifadə etməlidir və investisiyanın yönləndirilməsi, investisiyanın idarə olunması istiqamətində daha çox səylərin həyata keçirilməsinə ehtiyac vardır. Vergilər Naziri Mikayıl Cabarov onu da bildirdi ki, xarici və yerli şirkətlər vergi məsləhətçilər və hüquqşünaslar vasitəsilə vergilər yayınırlar. Milli Məclis deputatları Ziyad Səməd və Vahid Əhmədov da bildirdi ki, Vergilər Nazirliyi vergi məcəlləsinə dəyişikliklər layihəsini hazırlayıb Milli Məclisə təklif etməlidir. Bu məcəllədə hansı dəyişikliklər olmasına ehtiyacı var? Var mı ümumiyyətlə ehtiyacı? Sualın birinci hissəsinə toxunum. Azərbaycan iqtisadiyyatında deyək ki, gizli sektorun payı kifayət qədər yüksəkdir. Xüsusilə də qeyri-neft sektorunda deyək ki, illegal dövriyyənin həcmi böyükdür. Məsələn, Dünya Bankının hesablamalarına görə müvafiq göstərici 60%-in üzərindədir. Və bizim özümüzün də apardığımız monitorinqlər onu göstərir ki, həqiqətən də xüsusilə də 2015-ci il əvvəlində sahibkarlar real dövriyyələrin, real fəaliyyətin ən yaxşı halda 15-20%-ini legallaşdırırdılar və digər hissəsi isə qeyri-rəsmi fəaliyyətlər idi. Bu da təbii ki, bütövlükdə götürəndə Azərbaycan iqtisadiyyatı üçün itkidir və eyni zamanda deyək ki, iqtisadi subyektlərin özü üçün də müəyyən negativ trendlərin formalaşmasına gətirib çıxardır. Məsələn, deyək ki, illegal məşğulluq son nəticədə əmək fəaliyyəti ilə məşğul olan insanların böyük əksəriyyətinin gələcək təminatını şübhə altına qoyur. Onların əmək müqaviləsi yox, onların sosial sığortası yox, onların gələcəkdə pensiya təminatı üçün ciddi risklər vardır.
onların tibbi sığortası yox, əmək məcəlləsinin ortaya qoyduğu hüquqların heç birinə istifadə edə bilmirlər və s. Bu kimi negativ trendlər eyni zamanda sahibkarlar üçün də qüvvədədir. Çünki sahibkar nə qədər deyək ki, illegal fəaliyyət göstərirsə, o qədər onun fəaliyyəti üçün kənar müdaxilə imkanları daha çox olur və təbii ki, əvvəlki dövrlərdə formalaşmış bir ənənə var idi və bu boşluqlardan istifadə edərək nəzarətçi dövlət qurumları sahibkarlardan illegal deyək ki, ödəniş tələbləri edirdilər və belə bir mexanizm formalaşmışdı. Təbii ki, əgər bu mexanizmlər ənənəvi xarakter daşıyırsə və uzun müddətli dövrdə deyək ki, inkişaf edirsə, burdan xarici şirkətlərində hansısa formada istifadəsi üçün müəyyən bir şərait formalaşır. Mən düşünmürəm ki, xarici şirkətlərdə geniş şəkildə illegal deyək ki, fəaliyyətlər yayılıbdır. Onlar müqayisə yerli şirkətlərlə, yerli sahibkarlıq subyektləri ilə müqayisədə nisbətən daha şəffaf fəaliyyət göstərirlər. Amma buna baxmayaraq istənilən halda iqtisadiyyatda müşahidə edilən deyək ki, negativ simptomlar təbii ki, bu subyektlərin də fəaliyyətlərində hansısa formada özünü göstərir. Və bunun üçün ilk növbədə qeyd etdiyimiz şəffaflaşma, həm regulyatorun öz fəaliyyətini şəffaflaşdırması, reputasiyasını artırması, həmçinin də eyni zamanda deyək ki, iqtisadi subyektlərin vergi yükünün azaldılması yolu ilə onların leqal fəaliyyətə təşviq edilməsi, onların deyək ki, bu istiqamətdə dəstəkləyici mexanizmlərin tətbiqi yolu ilə bu nöqsanları məhdudlaşdırmaq mümkündür və düşünürəm ki, əgər bu istiqamətdə addımlar atılacaqsa, yenə də xarici şirkətlər, yerli şirkətlərlə müqayisədə prosesə daha həssas reaksiya verərək, daha sürətlə öz fəaliyyətlərini şəffaflaşdıracaqlar. O ki, qaldı vergi məcəlləsində dəyişikliklərə, əlbəttə ki, vergi məcəlləsində dəyişikliklərə ehtiyac vardır. Düzdür, mən deyək ki, forumda səsləndirilən müəyyən fikirlərlə razı deyiləm. Məsələn, kənd təsərrüfatının vergiyə cəlb edilməsi fikri. Bu kənd təsərrüfatı Azərbaycanda 36% məşğul əhalinin dolanışıq mənbəyi hesab olunur. Yəni, bu kənd təsərrüfatının iqtisadi yadda xüsusi çəkisi o qədər də böyük deyil. Cəmi iqtisadiyyatın 5.7% həcmində bir sektor, amma əhalinin, məşğul əhalinin 36%-nin dolanışığını təmin edir. Yəni, bu deməkdir ki, əslində bu sektorda kifayət qədər aşağı gəlir səviyyəsi mövcuddur. Kənd təsərrüfatı eyni zamanda Azərbaycanda ən aşağı rentabildə sahələrdən biridir. Mənfəət norması da kifayət qədər aşağıdır. Belə bir şəraitdə biz sektoru hansısa vergi yükü ilə üz-üzə qoysaq, düşünürəm ki, bu Azərbaycanda aqrar sektorun inkişafına deyil, əksinə, deyək ki, strategiyanın ziddinə olaraq aqrar sektorun zəifləməsinə gətirib çıxarda bilər. Amma deyək ki, vergi məcəlləsində dəyişikliklərlə bağlı təşrif olunan sadələşdirilmiş vergi həddinin artırılması fikri ilə mən razıyam. Sadələşdirilmiş vergi həddinin artırılmasına ehtiyac vardır. Çünki manat öz dəyərini əhəmiyyətli səviyyədə təxminən 54% itiribdir və belə bir şəraitdə 2016-2017-ci illərdə yüksək səviyyəli inflyasiya baş veribdir və belə bir deyək ki, vəziyyət əslində süni şəkildə dövriyyənin böyüməsinə gətirib çıxarıbdır. Və bu isə iqtisadi subyektlərin vergi rejimlərini dəyişməsi ilə şərtlənir və belə bir narahatlıqlar ortaya çıxıbdır. Çünki sadələşdirilmiş vergi rejimində fəaliyyət göstərən subyektlərin digər rejimlərdə, o cümlədən əlavə dəyər vergisi ödəyicisi kimi fəaliyyət göstərmə imkanları məhduddur. Çünki əlavə dəyər vergisi ödəyicilərinin deyək ki, vergi mexanizmləri, bu istiqamətdə tənzimləmə qaydaları tam fərqlidir və bu prosesdə uyğunlaşmanın özü kifayət qədər sahibkar üçün təzyiq formalaşdırır və eyni zamanda xərcləri artıra da bilir. Belə bir halda ən müxtəlif yollarla sahibkarlar illegal dövriyyələrə, illegal fəaliyyətlərə can atırlar. Və düşünürəm ki, bu kimi təşəbbüsləri yerində boğmaq üçün qeyd edilən limitin artırılmasına ehtiyac vardır. Həddimiz aşırı olunandır, təbii ki, burada 300 min manata qədər də artırıla bilər, 400 min manata qədər artırıla bilər, amma istənilən halda həddin artırılmasına ehtiyac vardır. Digər istiqamətlərdə də paralel olaraq deyək ki, dəyişikliklərin edilməsi lazımdır. Azərbaycanda 2016-cı ildə vergi istiqamətində islahatların həyata keçirilməsi ilə bağlı deyək ki,
hüquqi formada ortaya qoyulan tələblərdən biri də differensial əlavə dəyər vericisinin tətbiqi məsələsidir. Bu günə qədər differensial əlavə dəyər vericisinin tətbiqi mümkün olmayıbdır. Halbuki deyək ki, differensial verici siyasəti ümumiyyətlə götürəndə iqtisadiyyatın prioritet istiqamətlərini təşviq olunmasına hədəflənmiş və eyni zamanda qiymət siyasətinin tənzimlənməsinə hədəflənmiş bir əhəmiyyətli alətlərdən, vasitələrdən biridir və bundan istifadə olunmasına ehtiyac vardır, düşünürəm. Və eyni zamanda bundan başqa, ümumiyyətlə götürəndə vergi yükü yenidən qiymətləndirilməlidir, vergi dərəcələri yenidən gözdən keçirilməlidir və bu dərəcələr əhəmiyyətli səviyyədə azaldılmalıdır. Bu azaldılmalarda təbii ki, vergi məcəlləsinə dəyişikliklərin edilməsi yolu ilə mümkündür. Bundan başqa, vergi nəzarətini həyata keçirən qurumların fəaliyyətinin tənzimlənməsi qaydaları, onların müdaxilə imkanlarının məhdudlaşdırılması məsələləri məcəllədə yenidən gözdən keçirilməlidir. Təzyiq imkanları tamamilə aradan qaldırılmalıdır. Vergi, deyək ki, xidməti və sahibkarlıq subyekti arasındakı münasibətlərin sivilləşdirilməsi daha çox, deyək ki, önə çəkilməlidir. Necə ki, hörmətli nazir öz çıxışında qeyd etdi ki, bu istiqamətdə, deyək ki, vergi xidmətinin öhdəliyi o deyil ki, sahibkar haradasa nöqsanlara yol versin və vergi deyək ki, sanksiyaları tətbiq olunsun. Vergi xidmətinin öhdəliyi əslində bu nöqsanlar baş vermədən əvvəl sahibkara kifayət qədər çox şaxəli xidmətləri göstərməklə deyək ki, bu istiqamətdə problemlərin yaranmasının qarşısını almaq olmalıdır və düşünürəm ki, məcəllə məhz bu kimin mütərəqqi məqsədlərə istiqamətlənərək formalaşmalıdır. Şəhətən, təşəkkür edək. Çox sağ olun, sağ olun, cavab verdiyiniz. Sağ olun, minnətdarım. Sağ olun.